UEFA Avropa Liqasında mövsümə yekun vuruldu. Final görüşəncəsi isə Lyon stadionunda UEFA prezidenti Aleksandr Çeferinlə Azərbaycan Futbol Federasiyaları Asosiasiyasının nümayəndə heyəti arasında görüş olub. Gələn il ev sahibliyi edəcəyimiz analoji turnirin həllici maçının simvolik bileti isə AFFA prezidenti Rövnəq Abdullayevə təqdim olunub. UEFA prezidenti Aleksandr Çeferin kanalımıza müsahibəsində gələn il Bakı Olimpiya stadionunda təşkil olunacaq finalın yüksək səviyyədə keçəcəyinə inandığını bildirib. Bakıdakı stadionla tanışam. AFFA-nın prezidenti ilə də söhbətimiz olub. Gələn ilki finalın möhtəşəm şəkildə keçiriləcəyinə zərrə qədər şübhəm yoxdur. AFFA prezidenti Rövnəq Abdullayev isə müsahibəsində bu fikirləri səsləndirib. Xoş hadisədir. Azərbaycan böyük yarışlar keçirməyə qadirdir. Bilirsiniz ki, möhtərəm cənab prezidentin idmana verdiyi bu böyük önəm Azərbaycanda keçirilən böyük idman yarışları, Avropa oyunları, İslam həmrəliyi oyunları, böyük oyunlar imkan verdi ki, Azərbaycana inansınlar və UEFA bu böyük bir yarışın Azərbaycana keçirilməsinə izin verdi. Və düşünür ki, 19-cu il mayın 29-da Azərbaycana böyük bir futbol bayramı keçiriləcək. AFFA-nın baş katibi Elxan Məmmədov final maçına hazırlıqların artıq başladığını bildirdi. Bildiyiniz kimi bir neçə gün bundan qabaq cənab prezident, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev müvafiq sərəncam da imzaladı və xüsusi tapşırıqlar da verildi bundan bağlı. Artıq yerli təşkilat komitəsi yaradıldı və bütün dövlət strukturuyla biz yaxından əməkdaşlıq artıq edirik. Əvvəlki illərdə də bu təcrübəmiz var və təbii ki, növbəti ilə böyük bir bayram Bakı şəhərində olacaq.